Elə yol polisinə danışmışkən, dövlət yol polisi reyd aparıb. Gəlin reydə baxaq. Ondan sonra qayıdacağıq studiyamıza. Bu banklarla bağlı olaraq sizə daha bir maraqlı xəbərim var. Yüksək sürət, görünüşü məhdudlaşdıran pərdə və plyonkalar, maşın edilən konstruksiya dəyişiklikləri, Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin keçirdiyi növbəti reyd yenə məhz bu cür qayda pozan sürücülərə qarşı idi. Tədbir paytaxtın Neftçilər prospektində yüksək sürətlə hərəkət edən Mercedes markalı minik maşınının yol polisləri tərəfindən izlənməsi ilə başlandı. Polisin saxla əmrinə tabi olmayan sürücü hətta bir neçə dəfə də qəza şəraiti yaratdı. Onun bütün hərəkətləri isə müşahidə kameraları tərəfindən qeydə alınırdı. Amma yol polisinin hazırladığı süni tıxaca düşen Mercedes'in sürücüsü sonda açarları təhvil verməli oldu. Neftçilər prospekti, Nobel prospekti, zıx şosesi, beton yolla, aeroport yolu istiqamətinə hərəkətini davam etdi. Beton yolunda deməli qarşıda sürücü məcburiyyət qarşısında tədbir görülərək avtomaşını saxlanıldı. İlkin müşahidə zamanı sərxoş olduğu məlum olan həmin şəxs daha sonra ekspertiza aparıldı. Niyə saxlanıldı? Naxçıvana bir oğlu tələsirdi samolyot ona görə. Yığışdırdı ama. Çatdıra bildiyim heç olmasa. Çatdırdım. Çəkiliş apardığımız təxminən 4 saat ərzində demək olar ki, hər 5 sürücüdən birinin sərxoş olduğu dəqiqləşdirildi. Konstruksiyasına əlavə dəyişikliklər olunmuş maşınların sayı da heç də az deyildi. Neftçilər prospektində saxlanılan Niva markalı maşın buna misal ola bilər. Gəncə və Nobel prospektlərində keçirilən reyd zamanı saxlanılan 60 yaşlı axsaqqalın da sükan arxasında içkili əyləşdiyi məlum olub. Əməlindən utanan sürücü özünü biabır etdiyini deyir. Elə aytı belə olsa axsaqqalın utanan kimi oldum. Duranak. Ömrü boyu eləməzdim. Heç belə ömrü boyu mən narşen eləməmiş olmuşam. Mercedes Gelandewagen və Chevrolet Camaro markalı maşınlar isə müddəti bitmiş tranzit nömrə ilə idarə olunduğu üçün cərmələndi. Bir neçə yol patrol xidməti maşının köməyi ilə Rəşid Behbudov küçəsində hərəkətsiz hala gətirilən Porsche markalı maşın isə xüsusi səs gücləndirici ilə təmin olunduğu üçün saxlanıldı. Gür və insana təsirə malik həmin səslər gecə saatlarında daha qabarıq şəkildə özünü biruzə verir. Bütün bunlar təkcə bir gecənin təxminən 3-4 saatlıq paytaxt küçələrində müşahidə edə bildiklərimiz idi. Demək olar ki, 3 tibbi müayinə mərkəzində 60-dan artıq sərxoş vəziyyətdə avtomobilin idarə edilməsi faktını aşkarladıq. Kimliyindən asılı olmayaraq keçirilən bu tədbirdə xəta törədənlər məsuliyyətə cəlb ediləcək. İndi seçim sürücülərindir. Ya qayda pozub cərimə olunmağı göz almalısınız, ya da bütün lazımi tədbirləri görüb yol polisinin hədəfinə tuş gəlməməlisiniz. Sonda bilin ki, bu reyd axırıncı yox, axarıncıdır.